Oktyabrın 2-sindən 8-inə dək Azərbaycan Respublikasının mina təmizləmə agentliyi işğaldan azad edilmiş ərazilərdə 426,5 hektar ərazini mina və partlamamış hərbi sursatlardan təmizləyib. Bu barədə ANAMA tərəfindən icra olunan əməliyyatlar barədə həftəlik məlumatda bildirilir. Məlumata əsasən Tərtər, Ağdam, Xocavənd, Laçın, Şuşa, Füzuli, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarında icra olunan əməliyyatlar nəticəsində ümumilikdə 31 piyada əleyhinə, 67 tank əleyhinə mina, 1267 partlanmamış hərbi sursat aşkarlanıb.